Bugün ölkəmizdə bədən tərbiyəsi və idman günü kimi qeyd olunur. Hər birimiz üçün ən vacib amillərdən biri məhz sağlamlığımızı qorumaqdır. Bunun üçün isə mütləq fiziki tərbiyə ilə məşğul olmaq vacibdir. Bəs görəsən, orta ümumi təhsil məktəblərində bu fən necə tədris olunur? Hər gün sağlamlığımıza hesablanan bu dərs növünün tədrisi ürək açandımı? Ətraflı Günel Səfərli danışacaq. ...2005-ci ildən martın 5-i ölkəmizdə bədən tərbiyəsi və idman günü kimi qeyd olunur. Bu günün qeyd olunması isə heç də təsadüfi deyil. 1995-ci ilin bu günü ümumilli lider Heydər Əliyev Bakı İdman Sarayında Dünya və Avropa Çempionatlarının qalibləri və mükafatçıları ilə görüşərək bədən tərbiyəsi və idmanın inkişafında yeni strategiyanın təməlini qoydu. Bədən tərbiyəsinin formalaşması isə elə orta ümumi təhsil məktəblərdən başlayır. Orta ümumi təhsil məktəblərində bədən tərbiyəsi fənninə orta hesabla həftə ərzində 2-3 saat vaxt ayrılır. Lakin mütəxəssislər hesab edir ki, hər 30-35 dəqiqədən bir bədən tərbiyəsi dərsinə vaxt ayrılmalıdır. Çünki bu fənnin bu saatlarda keçirilməsi uşaqların həm sağlamlığına, həm də zehninin güclənməsinə səbəb ola bilər. Mən bir müəllim kimi, ixtisas müəllim kimi əlbəttə istəyərdim ki, bu 2 saat yox, yəni 3 saat daha çox olmağını istəyərdim. Nəyə görə istəyərdim? Yəni ki, bu bizim bir növ idmanımız, bildiyimiz kimi, dəqiq Azərbaycanda şükür Allah, hər bir sahədə bizim idmanımız inkişaf eləyibdir. Bu idmanın da əsas, bir növrəsi hardan qoyulur? Mən deyərdim ki, məktəbdən qoyulur. Yəni biz müəllimlər, əlbəttə ki, biz uşaqlara birinci təkanı biz veririk, bir növrəni biz qoyuruq. Yəni biz də bu nəticədə istəyərdik ki, əlbəttə ki, idman saatlarının da sayı daha çox olsa, mənə elə gəl, daha yaxşı olardı. Məsələ elə şagirdləri də narahat edir. Biz həftədə 2 dəfə bədən tərbiyəsi dərsini keçiririk. Biz idmanı çox sevirik və çox böyük maraq göstəririk. Və mən istəyərdim ki, idman dərsləri məktəbimizdə daha çox keçilsin. Hər gün parta arxasında otururuq. İdman dərsləri bizim qan dövranımızı yaxşılaşdırır. Mən akrobatika gimnastikacı yığma komandanın üzvüyəm. Mən burada idmanda məşğul olmamın səbəbi bu məktəbdir. Mən öz məktəbimizdə idman saatlarını istəyirəm artısınlar. Uşaqların hər tərəfli fundamental formalaşması elə məktəbdən başlayır. Bunun üçün isə zehni bacarıq tələb edən fənləri inkişaf etdirməklə yanaşı, fiziki tərbiyəyə də xüsusi diqqət ayrılmalıdır. Əslində, bədən tərbiyəsi və idman gününün təqvimə salınması da bu məqsədlərə xidmət edir. Günel Səfərli, Zaur Bayramov, Lider TV.